Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən tibb ərazi bölmələrinin idarə etmə birliyi, publiki hüquqi şəxsin tabeliyində fəaliyyət göstərən Saatlı, Hacıqabul, Göygül, Samux, Biləsuvar və Lənkəran rayon xəstəxanalarında qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların və xəstələrin qidalanmasının təşkili sahəsində tələblərin kobud şəkildə pozulması faktları aşkar olunduğundan toplanmış materiallar Baş Prokurorluğa təqdim edilib. Baş Prokurorluğun mətbuat xidməti tərəfindən bildirilib ki, həmin materiallar ərazi adiyyatı üzrə müvafiq rayon prokurorlarına göndərilib. Araşdırmanın tam, ərtərəfli və obyektiv aparılması təmin edilməklə nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.